Gecə. Müəllif Məlahət Hümmət qızı. Şeiri səsləndirdi Yunis Qaraxanlı. Səmaya baxıram, gecə gözəldir. Ulduzlar sayrışır, göyü bəzəyir. Ürəyim deyir ki, bir dur göyə çıx. Mələklər rəqs edir, gülür, əylənir. Xəyalı dünyamda səssiz qalıram. Ayın da kölgəsi düşübdür yerə. Gözlərim yol çəkir, fikrə dalıram. İtir əzizlərim göz görə görə. Gəzən arahatdır, baxır, oylanır. Dan yeri ağarır, üzü görünmür. Günəş görünəndə gözü qapanır, sükuta qərq olur, qəlbi döyünmür. Gecə yuxusuzam, gözüm yumulur. Qayğısız uşaqlıq yadıma düşür. Səsləsəm görəsən o hay verərmi? Xəyalım izinə, sehrinə düşür.